Ağdam bulvarı deyilən yerdə, Ağdam mərkəzi, işğaldan əvvəl Ağdamın mərkəzi parkı olan ərazidəyik. Bu haradasa Pionerlər evinin arxasına biz Qarabağ bülbülləri haqqında verilişdə də bu haqda danışmışdıq, bu yer haqqında. Dostluq kinoteatrının yanına düşür. Böyük, gözəl bir park olub. Burada neçə illik ağaclar var idi. İndi heç birisindən əsər əlamət yoxdur. Özü bitən kolkoslardı. Və bu parkın içərisində Üzeyir Hacıbəyevin heykəri olub, dahi bəstəkarımız. İndiyə qədər Ağdam işğaldan azad olunandan sonra tapılan abidələrin müəyyən bir sınmış, dağılmış hissələrindən nələrsə tapılıb, o cümlədən Fərhadın heykəlinin hissələri o qarşı tərəfdədir. Bu isə indiyə qədər heç kəs buna rast gəlməmişdi. Bəlkə də rast gəliblər, heç yerdə paylaşılmayıb. Mən bax bunu rast gəlmişəm, çəkirəm, sizlə də paylaşıram. Müvafiq dövlət orqanlarının da nəzərinə çatdıracağım. Bu, həmin Üzeyir bəyin heykəlindən qalan bir hissədir. Baxın, əli, pencəyi. Bax, burada bax, belə pencəyi kəsilir. Əli dizinin üstündə olub. Konservatoriyanın qarşısındakı heykələ bənzər bir heykəl idi. Gümüşü rəngdə üstünün rəngi olub, o rəngdə gedib. Bax, belə əli dizinin üstündə, bax, bu diz hissəsi aşıb, heykəlin bu hissəsi aşıb. İndi bax, bu dağıntıların altından bəlkə də axtarılsa, heykəlin digər hissələri də tapıla bilər. Yəqin ki, müvafiq qurumlar bundan məşğul olacaqlar. Bax, bu heykəlin bir parçasını da olsa tapmağa mən çox sevindim ki, bizim itmiş, dağılmış abidələrimizdən bir qırıq bir parça da olsa daha birini tapa bildik. Kresloda oturuqlu bir heykəli vardı. Bax, elə bax bu rəngi idi. Gümüşü rəngdə. Bəli, bəli, bəli. İşıqda gündə düşəndə üstünə par-par parıldayırdı. Bəlkə də bu qırıq söküyü axtarsan heykəlin başqa parçaları da çıxar. Bəlkə də çıxar başqa parçaları. Ya bəlkə də uçub altında qalıb. Bu bir təpə fasondur. Bunun yerini gərək əlaqədar qurumlara məlumat verim. Bunlar hamısı tarixdir. Bunları bax, belə aparıb saxlamaq lazım.